Mübariz Məsimov müxalifətin zirvə görüşünə münasibət bildirib. O, bu barədə sosial şəbəkədə məlumat paylaşıb. Stat. Bugün xəbərlərə baxanda Əli İnsanovla müxalifətin zirvə görüşü barədə bir məlumata rast gəldim. Anlamıram, nə zamandan Əli İnsanov orada oturan müxalifət rəhbərləri ilə səmimi olub və beləcə hamısını bir araya gətirib. Xeyirdim inşallah. Bu şəkildə mübarizələrini elan edirlər eksnazirlə. Hər kəs bitdi, Əli İnsanovla yola çıxmaq qərarına gəldilər. Qətiyyən kimisə təhqir etmək fikrində deyiləm, amma kənardan baxanda dərhal görünür ki, iqtidar gəncləşirkən müxalifət yaşlanır. Əli İnsanov bu yaşdan sonra evdə oturub prosesləri kənardan seyr etsəydi, daha məqsəd uyğun olardı. Bəlkə elə deyil. Həbs olunana qədər bir çox insanların taleyləri ilə istədiyi kimi oynayan, rüşvətdə günahlandırılan və korrupsiya əməlləri içində üzən iqtidarın ən güclü fiqurlarından biri, haqlı və ya haqsız yerə həbsdə olan Əli İnsanov indi ağır topa çevrildimi? Mən heç bir zaman rəhmətli babamın dediklərini unutmamışam. Hər zaman deyirdi ki, bir dəfə satqınlıq edən hər dəfə səni satar. Masadakı zirvə toplantısına aparanlara bir sözüm var. Nə edirsiz edin, Azərbaycanı parçalamayın. Bu Yerazdı, o Qrazdı, bu Naxçıvanlı, o Talışdı, o biri Bakılıdır deyib, qardaşı qardaşa qırdırmayın. Unudursuz, cənablar, bizim bir düşmənimiz var. O da faşist ermənilərdir deyə Mübariz Məsimov bildirib.